Ramin bəy, əhalinin kreditləşməsi iqtisadiyyatlar üçün müəyyən qədər imkanlar yarada bilər, amma 2008-ci il böhranı xatırlatsaq, bir Amerika Birləşmiş Ştatlarının başlayan ipoteka böhranının əsas səbəbi deyilənlərə görə nə oldu? Amerika vətəndaşları qazandıqlarını iki dəfə daha çox xərcləyirlər və bu da böhrana gətirib çıxartdı. Bu baxımdan Amerika təcrübəsini real hesab eləmək olar mı? Bilirsiniz, mən iqtisadçı kimi böhrana biraz pozitiv yaxınlaşıram. Çünki iqtisadiyyat belədir ki, hər zaman yüksəlişin arxasında böhran durur, böhranın arxasında isə yüksəliş durur. Yəni, vaxt aşırı bu böhranın olması iqtisadiyyata şok təsir eləyir və onun, belə deyim də, sonradan daha sürətlə inkişaf eləməsinə imkan yaradır. Biz də bunu yaşayırıq və artıq bizdə, belə deyim, qalxış ərəfəsindəyik və bu yüksələcəkdir getdikcə, böhrandan çıxmaq. Yəni bu, belədir ki, böhran uzun illər ola bilməz. Bunun arxasında mütləq bir canlanma olacaqdır. Məncə, Amerikada bilirsiniz, biz kənardan baxanda düşünürük ki, böhran oldu. Bunlar hamısı öncədən planlaşdırılmış bir hərəkətlərdir. Əlbəttə, buna müəyyən təsirlər olur, amma ki, orada, belə deyim ki, Amerikada hər şey öncədən proqnozlaşdırılır. İllər öncə hətta harada bir konfliktin, hansı bir ölkələrdə konfliktin olacağı, deyəlim ki, hansı ölkələrdə hansı malların istehsalı aşağı düşəcəyi, yüksələcəyi, bunlar hamısı öncədən proqnoz olunur, illər öncə. Və bu da Amerika şirkətlərinin həmin bunlara hazır olmasına imkan yaradır. Yəni, orada bu proqnozlaşdırma, mən deyərdim ki, hətta o böhranlar da proqnozlaşdırır.